Azərbaycan Milli Elmlər Akademiyası Memarlıq və İncəsənət İnstitutunda Elm gününə həsr olunan Türk dünyası mədəniyyəti kontekstində Milli İncəsənətin inkişafı problemləri mövzusunda dəyirmi masa keçirilib. Tədbiri giriş sözü ilə Memarlıq və İncəsənət İnstitutunun baş direktoru AMEA-nın müxbir üzvü Ərtəkin Salamzadə açıb. Direktor ölkəmizdə elmə göstərilən dövlət qayğısından danışaraq, Prezident İlham Əliyevin 9 aprel 2018-ci il tarixli sərəncamı ilə Respublikada Elm gününün təsis edilməsi bu diqqətin bariz nümunəsi olduğunu vurğulayıb. Daha sonra İnstitutun şöbə müdürü, sənətşünaslıq üzrə fəlsəfə doktoru Dosent Vidadi Qafarov 60, İnstitutun aparıcı elmi işçisi, sənətşünaslıq üzrə fəlsəfə doktoru Dosent Tahir Bayramov isə 50 illik yubileyləri münasibəti ilə müəssisənin fəxri fərmanı ilə təltif olunublar. Türk incəsənətinin dövrləşdirilməsi problemləri mövzusunda məruzə ilə çıxış edən Ərtəkin Salamzadə, Türk dünyası sənət tarixinin yaradılması yolunda əsas problemlərdən biri olan dövrləşmənin öyrənilən mədəniyyət haqqında obyektiv məlumat almağa imkan verən xronoloji sistem olduğunu diqqətə çatdırıb. Baş direktor həmçinin dövrləşmənin metodologiyasından, ikonografiya və tipologiyadan danışıb, müasir sənətşünaslıqda bu problemə tətbiq olunan yanaşmalardan söz açıb. Sonra institutun icraçı direktoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru Xəzər Zeynalov, Bakı şəhəri rəssam Aleksandr Kuprinin yaradıcılığında mövzusunda məruzə ilə çıxış edib. O, Kuprinin sənaye mənzərəsinin böyük ustası olduğunu bildirib. Məruzəçi qeyd edib ki, rəssamın əsərləri arasında ən məşhurları əzəmətli, səti reportajdan uzaq sənaye motivləridir. Türk xalqları rəssamlarının rəsimləri xalqlarımız arasında müxtəlif aspektlərdə əməkdaşlığın tarixi həqiqiliyini hiss etməyə imkan verir, deyən məruzəçi əlavə edib ki, bugün də davam edən mədəni əməkdaşlıq xalqların bir-birinə və çiçəklənməsinə doğru birgə hərəkət etməsinə gətirib çıxarır. Tədbirdə həmçinin İnstitutun elmi katibi, kulturologiya üzrə fəlsəfə doktoru Dosent Vüqar Kərimli müasir Qafqazda Türk amilinin artan təsiri konseptual yanaşma mövzusunda məruzəsini təqdim edib. Alim bildirib ki, Qafqaz bölgəsində Türk faktorunun rolu böyük tarixi mədəni önəm kəsb edir. Bunun isə başlıca səbəbi Azərbaycanın beynəlxalq müstəvidə böyük layihələr gerçəkləşdirməsi və Qarabağın artıq Qafqazın dünyaya açılan inkişaf və tərəqqi meydanına çevrilməsidir. Sonda sənətşünaslıq üzrə fəlsəfə doktoru Dosent Tahir Bayramovun adət-ənənələrin tipologiyası, ezoterik, etnomədəni və bədii ənənələr adlı məruzəsi dinlənilir. Məruzələr ətrafında müzakirələr aparılıb, suallar cavablandırılıb. Lamiya Orucova, Ziya Xudiyev, Vaqif Vahabzadə.